Bugün Prezident İlham Əliyev paytaxtın Yasamal rayonunda Şəfaət Mehdiyev küçəsinin Tbilisi prospektindən Landau küçəsinə dək olan hissəsində yenidən qurmadan sonra görülən işlərlə tanış olub. Yasamal rayonunda Şəfaət Mehdiyev küçəsinin Tbilisi prospektindən Landau küçəsinə dək olan hissəsində yenidən qurmadan sonra görülən işlərlə tanış olmaq üçün Prezident İlham Əliyev bura gəldi. Möhtərəm cənab Prezident, xoş gəlmisiniz. Cənab Prezident, açılışına gəldiyiniz Şəfaət Mehdiyev küçəsi Yasamal rayonunda 2,4 kilometr uzunluğundadır. Bu küçənin Bəxtiyar Vahabzadə ilə Əbdürrahim bəy Haqverdiyev küçəsinin kəsişməsində 800 metr ərazi tam yaşayış və qeyri-yaşayış obyektləri ilə zəbt olunmuşdur. Bəli, bax bu hissə, cənab, o maşınlar dayanan hissədən düz görünən o yanan işığa qədər tam yaşayış evləri idi. Hamısının sizin göstərişinizlə tam kompensasiyaları lazımı səviyyədə verildi. Tam kompensasiyaları ödənildi. Heç bir şikayət, heç bir olmaz. Və bu hissə 800 metr hissəsi tam yenidən qurulub. Küçənin 18 metr enində 4 cərgəli avtomobil yolu. Artıq deməli sizin göstərişinizlə Bakıda nəqliyyat sisteminin yaxşılaşdırılması üçün bu küçə Cavid prospektindən gələn maşınlar artıq Cavid parkının ətrafına dönüb Cavid prospekti ilə Tbilis prospektinə gedirdilər. İndi artıq həmin nəqliyyat hissəsi birbaşa Şəfaət Mehdiyevlə Tbilis prospektinə çıxacaqlar. Əvvəllər çıxış yox idi. Əvvəllər çıxış yox idi. Xeyr, yalnız məhəllə daxili 5 metr enində. İndi burada şəkillərdə göstərmişik. Həmin vaxt bu evlər idi. Bəli, bu evlər. Bu evlər hamısı köçürüldü. Tam sizin ayırdığınız vəsait hesabına. Bu yol çox ensiz idi. Bəli, 5 metr. Burada da dayanırdı da. Bəli, bu tərəfə yol yox idi. Yol yox idi. De, bu evlər burada. Bu ancaq məhəllə bu binalara girmək üçün 5 metr enində yol var idi. Məhəllə yaxşı layihədir. Sizin göstərişinizlə olub, tıxaclar tam götürülüb. Deməli, pik saatlarında bu yol olmayan da, cənab prezident, bütün maşın axını Elmlər Akademiyası metrosunun qarşısından keçirdi. İndi artıq bu hissədən axın götürüləcək tam 4 cərgəli yoldur. Həm də Tbiliski prospektindən birbaşa əlaqələndiriləcək gözəl bir yol sistemi yaratdı. Burada şəkillərdə görünür, bax, belə bir kaos idi. Bax, burada yaşayan vətəndaşlara hamısı bu şərait yaradıldı. Bəli, cənab prezident, tam ödənildi istədikləri və s. Hamısı da razı. İndi keçəndə, bax, bu gün, bax, bu vəziyyətdədir, bax, belə formada, bax, belə bir şeylər. Ancaq bu evlərə gedə bilərdilər. Ancaq evlərə, məhəllə daxili küçələr. Başqa da maşın, indi artıq gözəl bir prospekt yaranır, 2,4 kilometr uzunluğunda. Bundan əlavə də cənab prezident 2019-cu ildə investisiya proqramlarında həm də büdcə fondundan ayırdığımız vəsait hesabına bir neçə Bakı şəhərində və qəsəbələrində yollar tam çəkilmiş, istismara hazırlanır. Bu yollardan biri Xoca Həsən Lökbatan yoludur. Hansı ki başlanğıcını Sədərək Ticarət Mərkəzindən götürür və Bakı Şamaxı yolunun 9.5-ci kilometrinə çıxır. Coca-Cola deyilən dairəyə. Bax, bu yol da indi tam hazırdır. Əvvəlki vəziyyəti, bax, bu vəziyyətdə olub, bax, bu yol. İndi tam 4 cərgəli yol eləmişik. Ayrıcı zolaq, beton zolaqlar qoymuşuq ortada. Tam artıq istifadə hazırdır. Bax, bu hissə 11,2 kilometr. Bundan əlavə Sabunçu rayonunda yenə də sizin investisiyadan ayrılmış vəsait hesabına Razin stansiyasından Qaraçuxur parkına, o Qaraçuxur Suraxan rayonunun Qaraçuxur qəsəbəsinə gedən 5,4 kilometr yoldur. Onu da bu il eləmişik. Tam istismara hazır. Bax, əvvəlki bu əvvəlki vəziyyətləridir. Bax, indi də bax bu vəziyyətə gətirmişik bu yolu. Genişləndirmə aparıldı. Bəli, genişləndirmə aparıldı və yeni trotuarlar, piyada keçidləri trotuarlar. Yeni bir küçə, bu da deməli Bakı şəhərində Azadlıq prospektindən indi köhnədən Binəqədi şəssisi deyirlər. Oradan yeni avtovağzala qədər olan hissədə 6 kilometr. Ensiz bir yol idi. Sizin göstərişinizlə artıq orada da nəqliyyat axınını yaxşılaşdırmaq üçün genişləndirildi. Artıq 4 cərgəli
və burada da qovşaqlar yaradıldı. Yeni avtovağzala Binəqədi şəssisi ilə birləşdirildi. Bu da Əhmətli qəsəbəsində Zıq şəssisindən Neapol dairəsinə, köynə günəşli deyilən bir ərazi var idi. Bax, onun həmin birləşdirən küçə idi. Bax, əvvəlki vəziyyətdə bu, iki gedişli bir yol idi bu. Sizin göstərişinizlə, yenə də biz, indi artıq 4 cərgəli bir yol eləmişik, 3.2 km uzunluğunda, tam istismara hazırdır. Bax, bu vəziyyət gəlir küçə. Çox yaxşı, yaxşı işlər görmüşsünüz. Bakı şəhərinin bütün küçələri ən yüksək standartlara cavab verməlidir. Ona görə bütün, bax, harada ki, problemli yerlər var, onların da siyahını tutub və biz həm bu il, həm gələn il bunları da eləyəcəyik. Bir də ki, mənə məlumat verilir ki, Bakı-Sumqayıt yolunda tez-tez tıxaclar olur. Bəli, böyük tıxaclar. Bəli, bax belə ki, indi qatar da işləyir və vətəndaşların bir hissəsi qatardan istifadə edir. Yenə də tıxaclar var. Ona görə, baxın, texniki imkan olmalıdır ki, bu yolu biz genişləndirək. Layihə hazırlayıb. Layihə hazırlayıb, göstərərik, siz göstərək. O yolu biz genişləndirməliyik, vəsait lazım olarsa ayırarıq. Bir də ki, mən sizə göstəriş vermişdim ki, qəsəbə daxili yollar, Bakı ətraflı qəsəbələrin yolları da abadlaşdırılmalıdır. İlkin təklifləri siz göndərmişsiniz, indi baxılacaq və müvafiq göstərişlər veriləcək, sərmayə ayrılacaq ki, Bakı qəsəbələrində bütün daxili yolları biz abadlaşdıraq. Oradakı torpaq yolu var, orada asfalt olmalıdır. Yəni, Bakı şəhərində, o cümlədən onun qəsəbələrində torpaq yolu olmamalıdır. Elə də olacaq, cənab prezident, sizin göstərişinizlə artıq o son görüşdə sizin tapşırığınıza əsasən biz müəyyən qəsəbələrdə artıq torpaq əsaslarının ikincisinə başlamışıq. Əvvəl Kürdaxanı qəsəbəsinin yollarını siz alınlaşdırdınız, indi digər qəsəbələrdə növbədədir. Pirşağı, Zabrad, ondan əlavə Xəzər rayonunda, Binə qəsəbəsində. Mərdəkan, Şüvələn və digər qəsəbələrdə hamısını. Sizin göstərişinizdə bütün torpaq yollarının hamısını mərhələlərlə asfaltlayacağıq. Bəli. Oldu. Sağ olun. Sağ olun.